Bugün əməkdar artist Aygün Bəylərin ölümündən 40 gün keçir. Sevənləri sosial şəbəkədə onunla bağlı xatirələrini bölüşüblər. Muğam ifaçısı yanvarın 6-sında Ankara'da müalicə aldığı xəstəxanada vəfat edib. O, uzun müddət idi xərçəngdən əziyyət çəkirdi. Aygün Bəylər ölümündən bir neçə gün əvvəl son solo konsertini verib. Səhhəti pis olan xanəndə daha sonra müalicə üçün Türkiyəyə yollanıb.